Salam, Real TV-nin efirində Fermedin Real Dostu başladı. Qeyd edeyim ki, bu layihəmiz Kənd Təsərrüfat Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi qısa desək, AK-nın dəstəyi ilə təqdim olunur. Əsas mövzumuza keçməzdən əvvəl aqro xəbərləri izləyək. Təsərrüfat Naziri İnam Kərimov yanvarın 12-sində Xaçmaz Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında Xaçmaz, Şabran və digər rayonlardan olan vətəndaşları qəbul edib, onların müraciətlərini dinləyib, ərizə və şikayətlərinə baxıb. Nazirliyin idarə və tabeli qurumlarının rəhbərlərinin iştiraki ilə keçirilən qəbula gələn vətəndaşların müraciəti əsasən fermerlərə subsidiya, gözləşkli şərtlərlə kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası və təsərrüfat suyu ilə təminat, iqtisadi Əsasə uyğun işlə təmin edilmə, torpaqların təyinatının dəyişdirilməsi, sığorta hadisəsi zamanı dəymiş ziyanın ödənilməsi və digər məsələlər ilə bağlı olub. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Respublika da şəkər çuğunduru istehsalında yüksək məhsuldarlılıq göstəriciləri qeydə alınıb. 2022-ci ildə fermerlər tərəfindən 210.014 ton şəkər çuğunduru yığılıb ki, bu da ötən ilin yekun göstəricisindən 18.311 ton çoxdur. Şəkər çuğunduru istehsalında məhsuldarlıq göstəriciləri yüksəlib. Hektardan orta məhsuldarlıq 438.5 sentiner təşkil edir. Bu 2021-ci ilin orta məhsuldarlıq göstəricisindən 47.3 sentiner çoxdur. Azərbaycan Azərbaycanda şəkər çuğunduru becərilməsi dövlət tərəfindən subsidiyalaşdırılır. Bu il fermerlər təhfil verdikləri şəkər çuğundurunun hər tonuna görə 12 manat subsidiya alırlar. Aqrar subsidiya şurası ölkədə şəkər çuğunduru istehsalına marağı artdırmaq məqsədi ilə bu məhsula görə müəyyən olunan subsidiyanın miqdarını 50% artırıb 2023-cü ildən fermerlər təhfil verdikləri şəkər çuğundurunun hər tonuna görə 18 manat məhsul subsidiyası alacaqlar. Respublikada şəkər çuğunduru yığımı tam yekunlaşıb Real TV-də Farmerin Real Dostu davam eləyir. Əziz fermerlər, əziz tamaşaçılar. Bu gün bir neçə mövzudan danışacağıq. Bilirsiniz ki, bir neçə gündür ölkəmizin ərazisində qarlı hava şəraiti hökm sürür və bu hava şəraitinin dəyişməsi xüsusən fermerlərə və fermer təsərrüfatlarına Necə təsir edir? Bax, söhbətə bugünkü mövzumuza burdan başlayacağıq və bu mövzunu müzakirələşmək üçün Kənd Təsərrüfatı Nazirliyinin Bitki Çilinin Təşkili və Monitorinqi Şöbəsinin müdürü İmran Cümşudov qonağımızdır. İmran müəllim, mən sizi salamlayıram. Fermerlərin görüşünə xoş gəlmisiniz. Təşəkkür edirəm. Mən də elə fürsətdən istifadə edib bütün tamaşaçılara bizim hörmətli fermerlərimizi salamlayıram. İmran müəllim, e, elə havadan söz açdım. Qarlı hava hökm sürür bölgələrdə. Bir neçə gündür ölkəmizin ərazisində qar yağır, necə deyirlər? Bax, bu qar yağması kəndliyə, kənd təsərrüfatına birbaşa necə təsir edir? Maraqlıdır. Buyurun. Təşəkkür edirəm. <coughs> Bəli, bu son günlər respublikamızda havaların qarlı hissməsi, şaxtalı keçməsi əlbəttə kənd təsərrüfatı üçün olduqca faydalıdır. Bildiyiniz kimi kənd təsərrüfatı bütövlükdə təbiətdən asılı bir sahədir, riski bir sahədir həmin zamanda kənd təsərrüfatı məhsulları təbiət e, hadisələri altında formalaşır. Bu amillərin altında formalaşır. Ona görə də e, qarışlı şərait, yağmurun yağması, şaxtalı şəraiti, eyni zamanda temperaturun yüksəlməsi və yaxud da ki, aşağı düşməsi bütövlükdə məhsulun formalaşmasına üst təsirini göstərir. Amma bir şeyi nəzərə almalı ki, indi hal-hazırda kənd təsərrüfatında bitkisilik sahəsində sükunət dövrüdür. Yəni E, belə də sonuncu olaraq texniki bitkilərin məhsulu yığılıbdı, emal məsələlərinə təətil verilibdi. Yəni məhsul yığımı bütövlükdə başa çatmış hesab etmək olar. Ona görə qarlı hava və şaxtalava təbiət o qədər də ziyanlı deyil, əksinə də, xeyirlidir. Bəli, yəni ə, Bildiyiniz kimi payızlık taxıl əkini aparılıbdı, başa çatılıbdı o da e, təxminən 1 milyon hektardan artıq sahədə taxıl əkinimiz var. Amma taxıl əkiliyi müddətdən sonra bilirsən ki, lokal qaydada bəzi bölgələrə yağmur yağdı, amma bir çox rayonlarımızda hava quraq keçirdi. Nəmlik çatışmazlığı var idi. Yəni bu da çox ciddi risk yaradardı ki, həm də bərabər səviyyəli sıxışğın alınmasına təxıl sahələrində onun normal qaydada kəllənməsi prosesində əhəmiyyət tələbat olduğu üçün müəyyən sıxıntılar var. Məsəl üçün belə sıxıntı ən böyük taxılçılıq rayonu olan Şəkir rayonunda var idi. Eyni zamanda Cəllabət rayonunda böyük taxılçılıq təsə rayonlarında. Çünki bizim ölkəmizdə əkilən o 1 milyon hektar taxıl sahəsinin təxminən 45-50 faizi dəmiyə bölgələrdə əkilir. Yəni burada suvarma məhduddur. Ona görə də bu cür yağan yağmurlar ə çox müstəsna dərəcədə bu dəmiyə keçili ərazilərinə çox faydalı oldu. Eyni zamanda suvarılan ərazilər üçün də faydalı oldu. Torpaqdakı şey su ehtiyatının formalaşmasına, torpağın müminlik göstəricilərinin artmasına, strukturun bərpə olunmasına həddən artıq çox əhəmiyyətlidir. Yəni belə deyil arasında deyirlər ki, qar varsa bu bərəkətdir, bu məhsul bolluğu deməkdir. Bəli, bu nəmli ehtiyatı yaratmaqla bərabər eyni zamanda bu son günlərə qədər hava şəraiti mülayim keçirdi temperatur yani normadan yüksəydi və bu da e, yani zərərvericilərin, gömrüzlərin aktivləşməsinə səbəb oldu. Buna qarşı mübarizə tədbirləri həyata keçirilirdi, amma təbii mübarizə tədbir hamısı baş verməlidir. Hə, bu baxımdan da yani bu şaxtalı hava şəraiti, qarın yağması gömrüzlərin məhv olmasına gətirib çıxaracaq, eyni zamanda torpaqda fitosanitar durumunu yaxşılaşdıracaq və bu da əlbəttə məhsulun keyfiyyətinə, məhsuldarlığa, fermerlərin gəlirlərinin artmasına bilavasitə xidmət edir. Çox gözəl. Gəlirlər demişkən, yeri, e, gəlmişkən məhsul yığımı yekunlaşıb. Söhbət e, texniki bitkilərdən gedir. Pambıq, şəkər çuğunduru və tütün. E, bax bu sahədə bizim fermerlərin vəziyyəti nə yerdədir? Hansı nəticələri var? Nə gözləntilərimiz var? Təşəkkür edirəm. Bildiyiniz kimi mühtərm cənab prezidentin e, yəni e, kənd təsərrüfatının ənənəvi sahələrinin inkişafı ilə bağlı verdiyi tapşırıqlar uğurla davam etdirilir. Yəni ənənəvi sahələr də indi elə pambıqçılıq da ənənəvi sahədir, tütünçülük də ənənəvi sahələr. Bu istehsal sahələri çox vacibdir bizim, çünki bu həm əmək tutumludur, həm ənənəvi sahədir, həm gəlirli bir istehsal sahəsidir. Tütünçülük də bizim ölkəmiz üçün ənənəvi, əmək tutumlu və eyni zamanda ixrac yönümlü məhsul istehsalı baxımından iqtisadi üstünlük baxımından vacib sahələrdən biridir. Bildiyiniz kimi Sürüncülüyün inşafı ilə bağlı dövlət proqramı da qəbul olundu. Hörmətli yəni. cənab prezidentin sərəncami ilə və dövlət proqramı çərçivəsində bu sahənin inşafı ilə bağlı görüşlər göründü. Eyni zamanda tütünçülüyə dövlət dəstəyi tədbirləri həyata keçirilir. Tütünə subsidiya verilir, dövlət tərəfindən məhsul subsidiyası. Hə? Əlbəttə bular kompleks şəkildə məhsul istehsalının artımına səbəb olur. Eee bildiyiniz kimi ötən təsərrüfat ilində, yəni 2022-ci ilin məhsulu üçün respublikanın 10 rayonunda, eyni zamanda məxsuman muxtar respublika ərazisinə daxil olan baxın 11 bölgədə deməli tütün əkinə həyata keçirildi. Təxminən 2431 min 1 hektar sahədə tutun əkin aparıldı və məhsul yığılmış. Demək olar ki, başa çatıbdı. 5066 ton məhsul yığıldı. Yəni bu da yaxşı göstəricidir. Eyni zamanda 21 sentli halda da məhsul istehsalından ayrılıb. Burada düzdür, Ümumi istehsalda azalma var əkin sayəsində bildiyiniz 2021-ci ildə Hardasa 3100 hektar əkin sahəsi vardı, amma bu təsərrüfat, yəni 2022-ci ildə isə 2431 hektar oldu. Əkin sahəsinin azalmasının əsas səbəbi, yəni bu emal müəssisəsinin sifarişi əsasındadır. Çünki istehsal olunan tütün dəyər zənciri boyunca qurudulmalıdır. Kameralarda eyni zamanda məqsəd odur ki, əsas kənd təsərrüfat naziri olaraq da bizim əsas strateji hədəfimiz odur ki, yerli tütündən bütün fabrikləri istifadə etsin siqaret istehsalında. Bəli. Onun üstündə bu emal məhsullarının özünün xüsusi tələbatları var. Onların e, keyfiyyət göstəriciləri onları qane edən tələbləri var. Bəli, tələblər var. O keyfiyyət göstəricilərinə uyğun tütün istehsal edəciklər. Onlar da əsasən e, Virginia sortuna üstünlük verirlər. Onun əkininə üstünlük verirlər. verirlər. Bəli, Azərbaycanda alır. da əkilir. Bu təsərrüfat dilində demək olar ki 75% dan yuxarı Virginia sortunun əkini təşkil edir ölkəmizdə. Bu da yəni keyfiyyətə doğru bir irəliləyişdir. Bu da çox vacib bir məsələdir ki, yəni kəmiyyət yox, keyfiyyəti biz artırmalıyıq. Çünki dünyada e, rəqabət var. Bütün istehsalı eyni zamanda məhsulun maya dəyərinin aşağı düşməsi istiqamətində işlər gedir. Hı -hı. Bu da e, dövlət tərəfindən subsidiyalaşdırılır. E, ötən təsərrüfatilində Virginiya sortuna görə hər tonuna 26 manat verilirdi. Bu illəri, yəni 2023-cü ildə Subsidiya Şurasının qərarı ilə bu artırıldı 30 manat təşkil eləyir. Yəni bu da fermerlər üçün sevinclici bir məlumatdır. Eyni, eyni zamanda digər sortlar üzrə 18 manat, yəni e, digər sortlar üzrə yaş tütünə görə 18 manat verilirdi, bu da 20 manat oldu və digər sortların e, quru tütününə 180 manat verilirdi. Bu da oldu 200 manat. Bu da çox yaxşı bir dəstəyidir. Həm tədarüc qiymətəli verişdir. Ona görə bizim həmin o ixtisaslaşmış 11 rayonda bizim fermerlərimiz şirkətlərlə müqavilə ə, əsasında, yəni onlarla öncədən müqavilə bağlayır. Şirkətl liyətlərin də müəyyən dəstəkləri olur, servis xidmətləri göstərir və ə, ə, bütün istehsalın həyata keçirilir. Ona görə həm tədarükü var. Dövlət tərəfindən dəstək var və torpaq ilim şəraitimiz də imkan, imkan verir ki, tütünü əkməklə, becərməklə yaxşı məhsul əldə etmək mümkün olsun. Və Kənd Təsərrüfatı Nazirliyi də çalışır ki, həmişə bu sahədə maarifləndirmə işlərini aparsın, eyni zamanda fitosanitar durum nəzarətdə saxlanılsın və innovativ texnologiyalara üstünlük verməklə tütün əkininin həyata keçirilməsini təbliğ eləyir. Çox gözəl. Bir az da istəyərdim şəkər çuğundurundan danışaq. Bu sahə çox maraqlıdır və Azərbaycanda ə, son illər şəkər çuğundurunun əkilməsi ilə bağlı İşlər də kifayət qədər çoxdu, fermerlərin də marağı yaranıb. Mənim özüm üçün də maraqlıdır bu yeni bir sahə sayla bilər hardasa. Eyni zamanda Bəl. şəkər çuğundurun da elə subsidiyalaşdırılması ilə bağlı, səhv etmirəmsə 50% artım var subsidiyə şurası tərəfindən. Bəl. Detallı, ətraflı sizdən eşidək. Şəkər çuğunduru da texniki bitkidir. Ölkəmiz üçün vacib bir bitkidir, çünki şəkər istehsalında əsas xammal şəkər çuğundurudur və eyni zamanda bizim ölkəmizdə şəkər emalı müəssisəsi var. Bu məsələn xammalla təmin etmək üçün əlbəttə ölkəmizdə şəkər çuğunduru əkilməlidir, əkilməlidir, becərilməlidir. Hə. Həm də əmək tutumludur, fermerlər üçün gərəlidir. Yəni belə götürsək, bundan ə, tullantı da yoxdur. Yəni həm şəkər əmal olunur, eyni zamanda ondan qalan o ə, tullantılar da digər sahələr üzrə istifadə olunur, i̇stifadə yemçilikdə olur. və başqa ə, digər sahələrdə. Ona görə şəkər çuğunduru əlverişlidir, iqtisadi baxımdan səmərəlidir. Respublikamızda ötən təsərrüfat ilində 5258 hektarda şəkərçə göndərəkildi. Bu ixtisaslaşma baxımından Respubikanın 18 rayonuna həft etdi və az e deyil əslində kifayət qədər Böyük rayonlarda deməli əkilər bu şəkər. Bəli, son. bu e, yəni fermerlərin də marağına, çünki alverişli qiymətdir. Eyni zamanda bir dəfə yığırlar, kombaynla məhsul yığılır, təhfil verilir və çox e, şəffaf qaydada da fermerlərin kartına həmin o tədarüc e, deməli tədarücdən aldığı məsələt ora ödənilir. Eyni zamanda dövlətin də dəstəyi var. Burada hər tonuna görə ötən təsərrüfat dilində 12 manat subsidiya verilirdi. Hı -hı. Amma 2023-cü ildə yenə bu da fermerlərimiz üçün şəhər təbirlədi ki 18 manat hər tonuna görə dövlət tərəfindən subsidiya verilir. E, eyni zamanda tədarüc qiymətə də əl verişdir idi, şəkərli faizənə uyğun olaraq bir şey də vurğulamaq istəyirəm ki, bu təsərrüfat ilində həm məhsul istehsalı artırıldı, Bəli. eyni zamanda məhsuldarlıq yüksək oldu. E, sonuncu bizim e, operativ məlumatda hələ statistik məlumatı almamışıq. Təxminən 210 min ton şəkər çuğunduru istehsal olunub, emal məssəsəsinə təhvil verilib. Hektardan məhsuldarlığımız da yüksəkdir. Ona görə də ötən ildən yüksəkdir və bu illəri istehsal olunan şəkər çuğundurun şəkərlik faizədə yüksəkdir. 14.8% idi şəkərlik faizi keçən il. Bu illəri 15.7%, yəni artım var, yəni şəkərin faizində. Bu da keyfiyyətdir, bu da əlavə şəkər çıxımı deməkdir. Bu da fermerin əlavə qazancı gəliri deməkdir. Həm də keyfiyyətli şəkər məhsulunun istehsalı deməkdir. Bu baxımdan şəkər çuğundur, ancaq şəkər çuğunduru nəzərə almalı şur suya tələbkar bitkidir, şəkər çuğundur ümumi tort bağı xoşdur. Şəkər soğunduru yüngül geciləcəli torpaqlarda əkilməsi daha məqsədə uyğundur. Fermerlərimiz bu baxımdan həm növbələkən əməl etməlidir, sələfi düzgün seçməlidir. Adətən dəmlə taxıl bitkilərindən sonra şəkər soğundunun əkilməsi yaxşı nəticə verir. Amma təkrar olaraq şəkər soğunduru yerinə şəkər soğundunun əkilməsini tövsiyə etmirik. Texniki bitkilərin bir-birinə əvəz etməsini təklif etmirik. O nöyrətedən ləpəklə bitkilərin yerinə əkitdikdə fermerlərimiz daha yaxşı məhsul götürür. Təşəkkür edirəm İbrahim müəllim, çox maraqlı izah edirsiniz məsələləri. Əminəm ki, fermerlər də faydalandılar. Yeri gəlmişkən bilirsiniz ki, artıq dəfələrlə sizinlə bu verilişdə həm söhbət olmuşuq. Burada sualları yalnız mən yox, eyni zamanda fermerlər də səsləndirir. Bizim fermerin bir sualı var. O sualı mütləq indi icazənizlə səsləndirəm, cavablandıraraq söhbətə davam edəcəyik. Deməli, ən çox verilən suallardan biri kimi bizə daxil olan sual var. İmran müəllim zabit adında bir nəfər bir fermerimiz yazıb ki, mən hər il amofos gübrəsini hər hektara minimum 100 kq verirdim. Bu il isə qiymətini nəzərə alaraq 50% tətbiq etmişik. Bu məhsuldarlığı artırmaq üçün geyimləmə şəklində hər hansı bir gübrələrdən istifadə edə bilərəmmi? Təşəkkür edirəm. Bu çox maraqlı sualdır, həqiqətən elə bizi də narahat edən bir sualdır. Uh -huh. Çünki dünya bazarında güvrəmir, rallar güvrənin qiymətinin artması ilə əlaqədarla bahalışma olub. Bu qlobaldır, bəli. Bəli, bu qlobaldır, bu bizdən asılı olmayan səbəblərdir. E, amma şükürlər olsun bizdə yerli karbamid istehsalı var və bunun qiyməti də dünya bazarında satılan qiymətdən dəfələrlə ucuzdur. Uz Fermerlərin mənfəəti burada da qorunur. Amma nəzərə almalıyıq ki, e, payızlıq taxıl səpinəndə səpinlə birlikdə Ə, amma fos çübrəsindən, nitromofoska çübrəsindən istifadə olunur, bu tövsiyə olunur. Amma onların da istehsalı ölkəmizdə olmadığına görə biz xarici ölkələrdən onu idxal eləyirik. Qiymət baho olduğuna görə fermerlərin aktivliyi biraz azalıbdı. Çünki qiymət baho olduğuna görə ə, maddi durumlarına təsir edir. Yəni təsir etdiyinə görə o qədər maraq göstərmir, vurğuladı fermerdən fermerə ki deyip, 100 kq hektara poiz otaq ləkin də istifadə edirəm indi 50 kq istifadə edirəmmişəm və məhsuldarlığın azalmasını da özü elə vurğuluyor ki, yəni bunu mən dərk edirəm ki, məhsul azalə bilər. azalə bilər. Bu çox düzgün bir qərardır, bəli. Ee, Nə məsləhət görsün İmran müəllim? Neynəsidir? Ona görə də biz e, mütəxəssis kimi tövsiyə edirik ki, bizim fermerimiz e, yazda yemləmə şəklində E, karbamid gübrəsinin dozasını artırsın. Hı -hı. Məsəl üçün 150-200 kq nəzərdə tutmuşsa, bunu 250 kq verə bilsə daha yaxşı olar. Karbamid. Bəli, Hı -hı. eyni zamanda karbamidi 2 mərhələdə verə bilər və kökdən kənar qidalanma şəklində də alağa qarşı mübarizə apararkən qarışdırıb onu versə o da daha yaxşı olar və fermerlərin istehsal xərcləri azalmış olar. Yəni traktorda bir gedişdə iki əməliyyatı yerinə yetirmiş olur. Həm herbisid çilir, yeni zamanda ona qatılmış gübrələrdən e, e, bizim bitkilərimiz də istifadə eləyirik. Bu baxımdan əlavə olaraq da kök tənkərl qidalanma var. Yəni bu yarpaq gübrələri deyirlər buna. Çinka bor qarışığı olan gübrələr var. Azot, fosfor, kalium, mikroelementlər tərkibli gübrələr var ki, ondan da 1 litr, 2 litr o müxtəlif gübrələrin e, belə konsentrasiyasından asılıdır. Hı hı. Ona görə biz fermerlərə təklif edirik ki, yazda erkən Ən yəni, hazırda səfəvralın sonu, mart ayının ortalarında bu arım bölgələrdə həmin o mikroqübrələrdən kökdə kənar qidalanmadan istifadə etsə, həmin o itkinin qarşısını almış olar, məhsuldarlığı artar, məhsulun keyfiyyəti yüksələ bilər və gəlirləri fermerin artmış olar. Təşəkkür edirəm. Yeni qoşulanlar üçün qeyd eləyim ki, fermerin real dostunda Bugünkü dostumuz və bugünkü məsləhətləri səxsləndirən Kənd Təsərrüfat Nazirliyinin bir tකිşliyinin təşkili və monitorinq şöbəsinin müdiri İmran Cümşədovdur. İndi isə İmran müəllim, era bax bir az əvvəl fermerin verdiyi sualın davamı olaraq, həmin istiqamətin davamı olaraq isərdim ki, yaz yemlənməsində gübrədən istifadə qaydaları ilə bağlı mövzunu davam etdirək. Ümumiyyətlə fermerlər bax bu məsələlərdə xüsusən nələrə diqqət etməlidirlər? Eyni zamanda Əsas məsələlərdən biri kənd təsərrüfatı nazirliyi daim fermerlərin yanındadır. Bundan əlavə fermer dərhal ani məqamda, yenə yəni istədiyin məqamda kömək almaq üçün hara müraciət etməlidir? Yəni bölgədədir, misal üçün Şəkidə, Cəllabadda və ya da Tovuzda kənd təsərrüfatı ilə məşğul olan fermerdir. Ona Kim və necə kömək eləyir? Məsələlərla bağlı, hər hansı bir təsərrüfat məsələlərindən bağlı. Təşəkkür edirəm Ruslan müəllim. Yəni bildiyiniz kimi, Risvuxanın bütün rayonlarında Dövlət Aqrar İnşa mərkəzləri fəaliyyət göstərir Hı -hı. və Dövlət Aqrar İnşa mərkəzləri daim addalır və onlar da həmişə fermerlərin xidmətindədir. Addadına uyğun olaraq qaymianların yanında. Qaym onların yanındadır. Ona görə bütün kənd təsərrüfatının bütün sahələri üzrə orada çox peşəkar mütəxəssislərimiz var. Həm bitkiçilik sahəsində, heyvandarlıq sahəsində, kənd təsərrüfatının mexanizləşməsi sahəsində, bitki mühafizəsi sahəsində, baytarlıq sahəsində, yəni yaxşı mütəxəssislərimiz var. Hər bir fermer ora müraciət edə bilər və oradan mütəxəssis tövsiyəsini, mütəxəssis rəyini ala bilər, onun dəstəyini görə bilər. Ona görə xahişimiz odur ki, birbaşa Əsas... Bəli. Daha ətraflı şəkildə müraciət yəni. edə bilərlər. Əgər kənd təsərrüfatı nazirliyini əlaqə saxlasa 1652 bizim çağırma mərkəzimizdir. Ora müraciət edəyərlər. Yenə də maraqlandıran məsələlərla bağlı cavab ala bilərlər. O ki qaldı fermerlərin yəni aktiv sürətlə bu məhsul istehsalında iştirakı, eyni zamanda kənd təsərrüfatı bitkilərinin becərlənməsi, innovativ texnologiyalarla becərlənməsi. Əlbəttə bu çox vacibdir. Kənd təsərrüfatının bütün sahələrində innovasiyaların, texnologiyaların tətbiqinə biz xüsusi önəm veririk. Fermerlərimiz bax bu yönümlü texnologiyalardan istifadə etməklə məhsul istehsalını artırar, istehsal olan məhsulun maya dəyərini aşağı salmış olar və bu da fermerlərin gəlirlərinin artmasına səbəb ola bilər. Çox gözəldir. İmram Həlım, əkuna doğru e, fürsətdir, həmişə mən deyirəm, gələn e, Fermerin Reyaldosdan gələn qonaqlara deyirəm ki, e, bax e, bizim verlişimizi Fermerin Reyaldosunu kifayət qədər böyük bir auditoriya izləyir. E, təbii ki, bizim tamaşaçımız e, zəhmətkeş Əli Qəbarlı kəndlidir. İndi o ə, qış mövsümünü yaşayır, düzdür? Təbiət bir balaca o ə, qış yuxusunda da hardasa aktiv təsərrüfat dövrü ə, sayılmasa da, amma ə, bir neçə müddətdən sonra, yəni yaxın aylarda çox ə, sürətli bir təsərrüfat mövsümü aktivləşəcək. Yaz ayları artıq fermerlər əkinlərin ə, o ə, prosesində daha da qaynar fəal ə, işləyəcəklər, çalışacaqlar və Nəticə etibarı ilə bu ölkəmizin təsərrüfat həyatının inkişafı deməkdir. Bu baxımdan bir mütəxəssis kimi, bir alim kimi, bir elm adamı kimi, həm də bir fermerin real dostu kimi, hər zaman bölgələrdə olan bir insan kimi onlara məsləhətlərinizi, tövsiyələrinizi ümmi şəkildə yekunlaşdıraq e, buyurun zəhmət olmusun. Təşəkkür edirəm. Bəli. Fermerlər bu yanvar ayında, fevral ayında nə iş eləməli, nə işləri görməlidir? Çox vacib bir sualdır. Bəli. Fermerlərimiz həmişə fermerimiz üçün iş var. Çünki kənd təsərrüfatı davamlı olaraq mövsümü olsa da, bir məhsulu yığırsan, digərinin əkinini, digərini yığırsan, o birsinin. Ona görə payızlıq taxıl əkinləri ilə bağlı e, mütəmadi işlər getməlidir, becərmək işləri. İndi düzdür, qar yağıbdı, çox yaxşıdır. Qardan sonra, yəni torpaqda nəmlik yaranır. Bu nəmliyi qorumaq lazımdır. Hı -hı. Bunu qorumaq üçün də əsasən biz bunu tövsiyə edirik dəmiyə bölgələrdə. E, i̇ndi qar yağır, akumulyasiya olur torpaqda nəmlik ehtiyatlı yaranır, amma bəzən hava şəraiti küləhli olanda və ya həm də temperatur yüksək olanda buxarlanma intensivləşir, torpaqdan da nəmlik itir. Ona görə də erkən yazda dəmiyə bölgələrində biz tövsiyə edirik ki, yaşılmaların çəkilməsi. Bu torpaqda kapilyarları pozur, buxarlanmanın intensivliyini azaldır. O torpağın da olan nəmliyin qorunub saxlanır ki, orada olan bitki ondan səmərəli şəkildə istifadə etsin. Bu qorunmalıdır. Eyni zamanda kəmircilər daimi olaraq izlənməlidir. Son dövrlər hava şəraiti çox əlverişli oldu. Yəni mulayim keçdi, belə də yəni gämricilərin yəni, inşafı üçün əlverişli oldu. Təbii ki, adət elədiyimiz normal ə, soyuqlar olmadı, yəni qış təsirlinin havası değildi. Bəli, bu da gämricilərin yayılmasına, torpaqda zərər vericilərin artmasına səbəb oldu, aktivləşmə səbəb oldu. Ona görə bu uşaqlı hava şəraiti bu baxımdan çox əlverişlidir. Fermerlər yenə də o gämriciləri diqqətdə saxlamalıdır. Əgər hansısa bir problem yaranarsa, pes, e, deməli, e, preparatlar lazımdı olarsa Kənd təsərrüfatı nazirliyinin vurğuladığı kimi yerlərdəki qurumları dövlət aqrar inşa mərkəzlərinə, orada bitki mühafizəsi üzrə mütəxəssislərimiz var. O mütəxəsslərə müraciət eləməklə həm dəper aparatları əldə edə bilərlər. Bunu kənd təsərrüfatına dövlət vəsaitiləsilə buna ağır fermerlərə verir. Ona görə də fermerlərimiz bu gəmircilərə qarşı mübarizəni ciddi nəzarətdə saxlamalıdılar. Yəni bu yanvar ayında, fevral ayında və sona qədər. E, ondan sonra da yemləmə işi, qulluq işləridir, yastarla işləridir. Suvarmalar da vegetasiya suvarmaları, suvarılan bölgələrdə aparılmalıdır. Alağotlara qarşı mübarizə birmənalı sürətlə aparılmalıdır. Alağotlar həm məhsuldarlığı azaldır, torpaqda olan nəmliyi, hansı ki, mədəni bitki ondan istifadə etməlidir, o nəmliyə də şəริx çıxır. Həm o qida maddələrini mənimsəyir. Yəni verilən o gübrə verilən su yabanı otlar tərəfindən bəlməsinə bu da məhsuldarlığa, bitkinin məhsulunun keyfiyyətinə eyni zamanda e, fermerlərin işçillərinin artmasına səbəb olur. Bax bu baxımdan o da nəzarətdə saxlanılmalıdır və sona qədər də digər avurtəniçi tədbirlər e, təqvim planına uyğun olaraq həyata keçirilməlidir. Mən sizə təşəkkür edirəm. Onsuz da bu bizim e, belədə 2023-cü illə sizlə ilk görüşümüzdü, amma irəliyəyən mütləq şəkildə biz müxtəlif mövzularla bağlı test-test görüşəcəyik. Sizə işlərinizdə uğurlar arzuluram İmran müəllim. Təşəkkür edirəm. Biz isə farmerin real dostu olaraq bu ildə, hələ ötən ildə olduğu kimi hər zaman yanınızdayıq. Mərifəndirmə işindən məşğuluq. Gələn həftədə eyni vaxtda, eyni saatda Real TV-nin efirində görüşəcəyik. Hələlik. Müzik